Özəl oğlum, ay lay lay. Bu həyatda yeganə təsəllisi oğlu olan Kəmalə Nəsibovanın təklik alına yazıldı. Mənim üçün kişi sevgisi yoxdur həyatda, ancaq oğlum. Dilinin əzbərinə çevrilən bircə balası ona bu həyatda güc verən tək varlıqdır. Mənim özüm təbrikləyirəm, hamı gözəlimdən danışırdı. Amma mən həyatda kişi barəsində yarımamışam. Yəni, qəşən xanım, Allah Teala hər şey verib, istəyər ki, gözəl ailəsi olsun. Çox çətin olub mənə. Bütün ailə mənim üstümdədir, oğlumu oxuduram. Həmişə pul qazanamamışam. Amma oğlum dünyaya gələndən sonra, hələ bir ki, elə çöktüm də, yəni pul getdi məndən. Pisliyə eləyən insanlar da olub sənətdən. O, Allah o ruzunu mənə verirsə, mümkün deyil sən onu mənim əlimdən alasan. O, məşəqqətli keçmişinin ən unudulmaz xatirələrindən söz açdı. Pulsuzluq üzündən, böyük məsafələri piyada getməyindən, yol boyu onu rahat buraxmayan qorxu və həyəcan dolu günlərini xatırladı. Qazanc gəlmir, uşaq balaca, bunu necə böyüdəcəm, necə çətin, ilahim. Gəldim sinifə oturanda, elə bir ki, ürəyim oxudu da Cabir müəllim. Hə, dedi ki, Kəmalə, axşam istəyirsən bir ad günü var, bir belə tədbir var, istəyirsən ora gedib oxumaq. Ay Allah, nə tər mən deyim ki, çoxsa bir 50 manat olsa puldur da. Hə. Gətir mənə düşürəndə mənə 300 manat pul verdi zorla. Təsəvvür edin, mənim üçün 1 manat, indi 10 min idi o vaxtı mən 1 manatım olsun. 300 manatı hissə-hissəyə böldüm, oğluma nəsə aldım. Hə, Cabir müəllim sağ olsun. Mənim üçün bir tikə eləyən insan həyatı boyu unudulmur. Cabir müəllim yaxşılığını heç vaxt unutmayacaq. Tək qadınlara aiddir. Hamımıza mən demək istəyirəm ki, heç vaxt sınmaq olmaz. Çünki qadın ən azından anadır. Mən heç vaxt sınmaram. Oğlu ilə bağlı böyük xəyallar quran ana bütün dərdlərini unudur balasının yanında. Mümkün deyil ki, mən oğlumsuz bir gecə yatım. Olub ki, bir saatlik olmalıyam mən Quba rayonunda bu məclisdə. Oxuyub qayıtmışam ki, oğlum səhər duranda gözümü açıb, anam evdədir. Nur mənim hər şeyim yox, mənim dünyamdır. Bütün ömrümü mən ona qurban vermişim. Çətindir də həyat. Həyat çox çətin. Söhbətimizin bu məqamında Nurun zəngi onu daha da kövrəltdi. Ayı. Nur, nə qədər məni sevirsən? Çox. Məsəl üçün? Çoxdan, dünyalar qədər, sağ ol. Gəlmişəm Nanəlinin proqramına. Saat 12-dən telefonu söndürmüşəm 7-yə qədər. Respublikada məni nə qədər insan tanıyır, mənim oğlum onlara çıxış tapıb. Anam yoxdur, anamı tapın. Çıxmışam, telefonum patlayır. Ay bala, nə olub, elə ağlayır ki, bu uşağı necə sevməz. Atasız böyümütmüşsünüz uşağınızı? Bəli, mən oğlumu tək böyüdürəm. Atası Azərbaycanda yaşamır. Ona görə mənim himayəmdədir. Cavir müəllim, belə işləriniz də varmış sizə. Mələ xanım, mən həqiqətən Mələ xanım mənim tələbəm olur, muğam üçlüyündə. Üçlükdə, bəli. Ümumiyyətcə, mən bütün tələbələrimi həqiqətən çox istəyirəm. Efirdən yəqin ki, eşidirlər. Amma büyünlərim həqiqətən Kəmalənin bu sözü mənim biraz da, yəni, həm biraz körəldim, həm də ki, yəni, sağ olsun Kəmalə xanım ki, yəni, onun həqiqətən itirməyim. Heç mənim o yadımda deyil, valla. O qədər insanlara yaxşılıq eləmişəm bu sənətdə. Amma büyün hərdən görürəm ki, o eləsi var bilir, eləsi var bilmir. Amma təbii ki, bu elədiyin nəsə var həyatda, yəni, bu Allah bilsin. Bəli. Yəni, hamımızın borcumuzdur ki, Kəmalə xanım da bizim başqa sənətdə olan insanlar biraz bilsiz necədir. Yəni, nəsə həyatdır da, hər həm bir qisməti var. Yəni, bu sənət özü çox çətin bir sənətdir. Bu sənətdə, yəni, istər qadın olsun, istər kişi olsun, çox çətindir. Qadınlar lap belə çətin sənətin daşıcısıdırlar. Doğrudan da mən... Həqiqətən, Kəmalə, çox sağ ol ki, onu itirməmişsən. Həqiqətən, mən onu heç eləməmişsən. Elə məqamlar var ki, onlar unudulmur ki, Cabir müəllim. Bu reklam deyil, Cabir müəllim. Yəni, elə məqamlar var ki, onlar unudulmur. Keçən dəfə Oktay mən bir şiir söylədi. Bu şiir nədən söhbət açır? O qədər atasız böyüyən övladlar var bu yer üzündə və
atasından xəbəri olmayan, atası ilə bəlkə gündə üz-üzə gəlib də bu mənim atamdır deyə bilməyən və yaxud da atası uzaqdaykən atasızlığını yaşayan o qədər uşaqlar var ki, mənim ətrafımda elə bir neçə rəfiqəm elə Allah Taala hamıya atalı analı böyüməyə nəsib etsin. Amma Oktay müəllim, nə qədər dərin o psixoloji bir mövzudur və inşallah böyük bir layihəniz var bilirəm bununla bağlı. Allah tezliklə onu həyata keçirməyə sizə güc-qüvvət versin. Eşitək o şeiri. Həyatda möhkəm olmağı, məğrur olmağı arzulayıram. Çətin deyil, əlbəttə ki, amma mümkün. Allah sizi xoşbəxt edir. Səni xəyallarda yaşatmışam mən. Səni xəyallarda yaşatmışam, mən özünü yadıma sala bilmirəm. Bəlkə də üz-üzə gəlmişik, amma üzünü yadıma sala bilmirəm. Bəlkə də əl verib görüşmüşük də, hansısa məclisdə, toyda, düyündə, yaxşı ki, mən səni tanımamışam, ona sevinirəm günü bu gün. Kim bilir hardasan, kimdənsən indi? Kim bilir hardasan, kimdənsən indi? Gör nəyi atmışsan, nəyi seçmişsən. Bəlkə də mən səni fikirləşəndə sən mənim yanımdan ötüb keçmişsən. Dərin bir hüznə qapılıb bu ev, hərə bir tərəfdə boğulub qalıb. Gör neçə müddətdir yoxa çıxmışsan, atalıq borcların yığılıb qalıb. İnşallah qayıdar.